İndi faktik olarak Prezident İlham Əliyev həmin açıqlaması ilə iki vəzifəni həyata keçirib. Birincisi, Rusiya xəbərdarlıq edib, onun sateliti Ermənistana xəbərdarlıq edib. İlham Əliyev Rusiyaya xəbərdarlıq edib və beynəlxalq aləmə mesaj verib ki, mən Rusiyanın ərazimizdə olan sülhməramlı qüvvələrini tanımıram. Bu sözləri Kanal 13-ə müsahibəsində politoloq Xəqani Cəfərli İlham Əliyevin ilin 6 ayının yekununa dair keçirilən iclasında etdiyi çıxışı şərh edərkən deyib. Politoloq zərurət yaranarsa, Azərbaycanın beynəlxalq hüquqa istinad edərək sülhə məcbur etmə əməliyyatları keçirə biləcəyini vurğulayıb. İkincisi isə beynəlxalq aləmə bir mesaj verib ki, mən Rusiyanın sülhməramlı fəaliyyətindən narazıyam, Azərbaycan bundan narazıdır və biz bu sülhməramlı fəaliyyətə son qoya bilərik. Bu faktik olaraq bunun açıqlaması bundan ibarətdir. Mən hesab edirəm ki, ən önəmli məqamı məhz beynəlxalq ictimaiyyətə verilən mesajdır ki, Azərbaycan sabahları günlərin bir günü, bir həftədən, bir aydan, iki aydan, nə zamansa Rusiya sülhməramlarını Azərbaycan ərazisindən çıxarmaq üçün tələb qoysa, o zaman bütün dünyada bu anlaşılıqla qarşılanacaq ki, Azərbaycan dəfələrlə Rusiya sülhməramlarının öz missiyasını yerinə yetirmədiyini bəyan edib. Bunlar faktik olaraq həmin prosesə mənim qənaətimcə hazırlıqdır. Azərbaycan antiterror əməliyyatı keçirəcəyi ilə bağlı məsələyə gəldikdirsə, bu mövqeyini bir qədər paylaşmır. Çünki bilirsiniz ki, Ermənistanın Azərbaycana qarşı hal-hazırda ciddi bir iradə yoxdur. Ona görə də Azərbaycanın Ermənistana və Azərbaycan arasında yaşayan ermənilərə qarşı antiterror əməliyyatı həyata keçirilməsi, hərbi əməliyyat, ümumiyyətlə turist hərbi əməliyyatı keçirilməsi gündəmdə deyil. Burada daha çox Rusiyada qarşı edilmir yaxın, Xəqan bəy, məsələ burasındadır. Hə, burada məqam nədən ibarətdir? Rusiya sülhməramlarının öz missiyasını yerinə yetirməməsi ilə bağlı açıq narazılıq var, açıq mətnində ifadə olunmuş bir narazılıq var. Əgər Rusiya sülhməramları bunu yerinə yetirməsə, ondan sonra Azərbaycan ondan oradan çıxarılmasını heç şübhəsiz tələb eləyir. Çünki əgər öhdəliklər yerinə yetirilmirsə, o zaman tərəflər haqq qazanır ki, digərinə irad bildirsin və onun fəaliyyətinə son versin. Rusiya sülhməramları öz missiyalarını yerinə yetirmədiyi üçün Azərbaycan bunu tələb eləyir. Əgər Rusiya oradan çıxmaq istəməsə, Azərbaycan haqlı tərəflərinə əməl etməsə, bəli, o zaman Azərbaycan Qarabağ ərazisindəki Rusiya sülhməramlarına qarşı belə deyək də antiterror əməliyyatı da deyil, sülhə məcbur etmə, vadar etmə sülhə məcbur etmə, vadar etmə əməliyyatı keçirə bilər ki, çünki onlar artıq orada Azərbaycanın tələblərinə qarşı gedəndə faktik olaraq Azərbaycan torpağında işğalçı duruma düşəcəklər. İşğalçını da sülhə məcbur etmə əməliyyatı, bu beynəlxalq hüquqda nəzərdə tutulmuş əməliyyatdır. BMT-nin və digər beynəlxalq təşkilatların həm qanunvericiliyində var, həm də türkdə belə bir anlayış var. Sülhə məcbur etmə. Çünki əgər sənin ərazində olan hərbi hissə sənin yəni rəsmi dövlətin tərəflərinə rəayət eləmirsə, ona qarşı müxtəlif tədbirlər həyata keçirə bilərsən və bunlardan biri də təbii ki, sülhə vadar etmədir. Mən şübhə etmirəm ki, əgər ehtiyac yaranarsa, bir insandan sonra Azərbaycan bu əməliyyatı həyata keçirəcək.